Bismillahirrahmanirrahim. Salam, əziz və hörmətli möminlər, müsəlmanlar. Bir daha sizi Ramazan ayına həsr olunmuş Quran ayı söhbətlərində xoş gördük. Bugün biz Həşr surəsinin 2-ci ayəsi barəsində danışacağıq. Ayədə Allah Teala buyurur: "Huvellezî axracellezîne keferu min ehlil kitabi min diyarihim li awwalil haşr." Kitab əhlindən olan kafirləri ilk dəfə öz yurdlarından çıxardan Allahdır. Mə zənəntum ən yəxrucu. Onların o qalalarından, yurdlarından çıxarılmasına siz inanmırdınız. Siz heç ehtimal da vermirdiniz. Ayənin davamında Allah Teala buyurur: "Və zənnu ennəhum mani'atuhum husunuhum minallah." Onlar da öz qalalarının möhkəmliklərinə inanıb, oradan çıxacaqlarına inanmaq istəmirdilər. Heç güman etmirdilər. Amma Allah onları o qalalarından çıxardıb, didərgin saldı. Bunu onlar özləri qazandılar. Ayın davamında Allah Teala buyurur: "Fa'atahumullah min haythu lam yahtasibu." Onlar güman etmədikləri səmtdən zərbə aldılar. Və qadafa fi qulubihimur ru'b. Allah onların qəlbinə qorxu atdı. Yuxribuna buyutahum bi aydihim və aydil mu'minin. Allah onların evlərini ilk olaraq öz əlləri ilə, sonra da möminlərin vasitəsilə yıxır. Fa'tabiru ya ulul absar. Ey ağıl sahibləri, ibrət alın. Bu ayə Həşr surəsinin 2-ci ayəsidir. Xüsusilə kitab əhlindən olan Bəni Nəzir qəbiləsi barəsində nazil olmuşdur. Bunlar Yahudilər, xüsusilə Bəni Nəzir qəbiləsi İslama, müsəlmanlara, Peyğəmbərimizə xəyanət etdilər. İslam Peyğəmbəri Məkkədən Mədinəyə hicrət edəndən sonra kitab əhli ilə də əhd peyman bağladı. Dedi, bizim sizinlə heç bir işimiz yoxdur. Sizin öz dininiz var, etiqadınız var. Həmçinin siz haqqı bilirsiniz, haqqı qəbul etməlisiniz. Əllədinə ataynahumul kitabə ya'rifunahu kəmə ya'rifuna abnahum. Kitab əhli Peyğəmbəri öz oğlan övladları kimi hətta tanıyırlar. Peyğəmbər daha yaxından tanıyırlar. Həqiqəti bilirsiniz, gizlədirsiniz. Buna görə Allaha cavab verəcəksiniz. Amma sizinlə bizim əhd peymanımız budur ki, əgər hər hansı bir düşmən bizə qarşı qalxarsa, müharibəyə girərlərsə, onda sizin vəzifəniz budur, siz bir tərəf qalasınız. Bunlar da Bədir döyüşündə bir tərəf qaldılar. Xüsusilə Uhud döyüşündə, bilirsiniz ki, Uhud döyüşünün 2-ci mərhələsində müsəlmanlar uduzdular, müsəlmanlar itkilər verdilər. Həmzə kimi böyük qəhrəmanımız şəhid oldu. Bu düşmənlər, xüsusilə Bəni Nəzir qəbiləsi Məkkəlilərlə söhbətlərə getdilər. Və onları İslama qarşı, müsəlmanlara qarşı, Peyğəmbərə qarşı təhrik etdilər. Onlara vədə verdilər ki, əgər siz müsəlmanlara müharibə elan etsəniz, biz də sizə kömək edərik. Ona görə də Allah Teala Peyğəmbərimizə vəhy etdi, göstəriş verdi ki, bunları siz Mədinədən uzaqlaşdırmalısınız. Bunlar sizin üçün təhlükədirlər. Bunlar düşmənlərlə altdan gizlincə söhbətlər aparırlar, sizə qarşı təxribatlar hazırlayırlar. Amma təəssüflər olsun, o günkü müsəlmanların da bəziləri inanmırdılar ki, müsəlmanlar onları o yurdlarından çıxarda bilərlər. O möhkəm qalalarını yarıb, onları oradan qova bilərlər. Buna inanmırdılar. Ona görə Allah Teala buyurur, kitab əhlindən olan kafirləri ilk dəfə, yəni birinci dəfə Allah öz yurdlarından çıxartdı. Mə zənəntum ən yəxrucu. Birinci məsələ budur ki, siz onların o qalalarından çıxarılmasına inanmırdınız. Deyirdiniz ki, onların qalaları çox möhkəmdir. Onlar o qalalara sığınıb, yuxarıdan bizə hücum edəcəklər. Biz də o qalalara yaxınlaşsaq,
oxla vurarlar, nizə ilə bizi vuracaqlar. Bu təsəvvür, bu yanlış baxış müəyyən müsəlmanlarda var idi, təəssüflər olsun. Bugün də bu baxış var. Bugün də Yəhudilər, Siyonistlər dünyada elə bir təsəvvür yaradıblar və yaratmışdılar ki, onlar məğlub olmazdılar. Onların havadan müdafiə sistemləri çox güclüdür. Dəmir qübbələri var. Onlara raket endirmək, onları vurmaq mümkün deyildi. Siz bugün görürsünüz necə onların dəmir qübbələri xəmir qübbə olub. Keçmişdə də onlar öz barələrində belə bir təsəvvür yaradırdılar. Onda da belə bir təsəvvür var idi. Onları, Yahudiləri xüsusilə məğlub etmək mümkün deyildir. Onların peşəsidir, onların xüsusiyyətidir. Hara düşdülər, özlərini elə bir formada tanıtdırırlar ki, güya bunlar çox ağıllıdırlar, güya bunlar çox güclüdülər. Siz bugün müşahidə edirsiniz. Bəli, onda da elə müsəlmanlar var idi. Təəssüflər üçün müsəlmanların böyük əksəriyyətini onlar təşkil edirdilər. Düşünürdülər ki, əgər buna düşünmə demək olarsa, fikirləşirdilər ki, Yahudiləri məğlub etmək mümkün deyil. Amma Əli əleyhissalam onların qalasını fəth edir. Bugün də Əli əleyhissalamın balaları, Əli əleyhissalamın həqiqətən də xəttində olanlar o qalaları fəth edirlər. Onların baxışı budur, onların əqidəsi budur ki, Allah vədə verib, Allah bizim arxamızdadır, İnnəllah yudafi anillədiyinə amanu, biz onları məğlub edəcəyik. Və siz bugün görürsünüz, nəinki o siyonistlər, onların ağaları olan Amerikada Fars körfəzini qoyub qaçıb, bazılarını qoyub qaçır. Mə zənəntum ən yaxrucu. Siz güman etmirdiniz ki, onlar qaça bilərlər. Onlar o qalalarından çıxarıla bilərlər. Onların o havada müdafiə sistemləri aradan gedəcək, vurulacaq, dağılacaq. İkinci məsələ də budur ki, وَظَنُّوا أَنَّهُمْ مَانِعَتُهُمْ حُصُونُهُمْ مِنَ اللّٰهِ. Onlar da elə güman edirlər ki, onların möhkəm qalaları onları qoruyacaq. Onlar da öz yalanlarına inanmışdılar. Bəli, müəyyən qurğuları var, müdafiə sistemləri var, keçmişdə də qalaları var idi. Bunlar var. Bəli, bunlar mövcuddur. Amma əgər sən düşünsən, Allaha inansan, çalışsan, vuruşsan, qələbə səninlədir. Təəssüflər olsun, insanlar şuuru baxımından zədələniblər. Bizdə el məsəli var. Deyir, göz namərddir, əl mərddir. Nə qədər biz bu məsələlərə gözlə baxırıq, bu mübarizəyə qatılmamışıqsa, çalışmırıqsa, əlbəttə belə düşünə bilərik ki, biz bacarmarıq, məğlub olarıq. Amma əl mərddir. Sənin düşüncən əvvəl azad olmalıdır. Görürsünüz, burada da bəzi müsəlmanlar elə güman edirdilər, düşünürdülər ki, mümkün deyil. Və qarşı tərəfdə öz yalanlarına inanmışdı, qalalarının möhkəmliyinə inanıb. Deyir ki, onlar da güman etmirdilər ki, onların qalaları fəth oluna bilər. Ayədə çox incə bir nöqtə var, digər bir incə nöqtə var. O da budur ki, Allah müsəlmanlara hörmət olaraq deyir, siz güman etmirdiniz, onlar məğlub ola bilərlər. Və səbəbin demir. Səbəb budur ki, siz Allaha dərindən inanmırdınız. Bunu biz hardan çıxardırıq? Çünki ayənin davamında Allah Teala buyurur, onlar qalalarının möhkəmliyinə inanıb məğlub olmalarına inanmaq istəmirdilər. Yəni, onlar qalalarının möhkəmliyinə inandıqları qədər siz Allahın böyüklüyünə, Allahın qüdrətinə inanmırdınız. Allahu Ekber deyirdiniz, amma bu dildə idi. Görün, müqayisə edir Allah. Deyir, وَظَنُّوا أَنَّهُمْ مَانِعَتُهُمْ حُصُونُهُمْ مِنَ اللّٰهِ. Onlar güman edirdilər ki, onların möhkəm qalaları onları qoruyacaqdır. Yəni, siz isə Allahın möhkəmliyinə, böyüklüyünə, Allahın qüdrətinə inanmırdınız. Məsələ, problem bunun idi. Amma məsələ, digər məsələ nədir? فَآتَهُمُ اللّٰهُ مِنْ حَيْثُ لَمْ يَحْتَسِبُوا. Quran-ı Kərimdə Allah Teala müxtəlif ayələrdə bu nöqtəyə təkid edir. Deyir ki, biz düşməni onun ağlına gəlməyən səmtdən vururuq. Onu elə bir tərəfdən zərbə indiririk ki, onu elə bir nöqtəsindən vururuq ki, o oranı gözləmir.
Onun ağlına çatmır. Allahın əlindədir. Sənəstədricum min haythu la ya'lamun. Allah deyir biz onlara hətta qapı açırıq. Onlar bilmirlər bu qapı onları hara aparır. Bu yol onları hara aparır. Digər bir ayədə var və yuqallilukum fi ayunihim. Bizim tədbirlərimiz var. Allahın bəndələri ilə şeytanın dostları arasında gedən müharibədə. Allah deyir və yuqallilukum fi ayunihim. Siz onların gözündə hətta kiçildirir müəyyən məsələlərdə, müəyyən məqamlarda ki, toqquşma baş versin. Bugün də siz görürsünüz, Amerika, İsrail İrana hücum eləyib, onlar bu həddə bilmirdilər. Deyirlər, kimdir bu bizim qabağımızda durub? Bu müharibənin gedişatında artıq başa düşüblər ki, bunlar nə qədər güclüymiş, nə qədər qüdrətliymiş. Bunun bir səbəbi də budur ki, Allah buyurur ki, yuqallilukum fi ayunihim. Sizi onlara kiçik göstərdi. Qoy bu səhvi etsinlər. Bu ayədə də Allah təala buyurur ki, onlar bilmirlər onlara hansı tərəfdən zərbə dəyir. Allah onlara elə səmtdən hücum eləyəcək, zərbə vuracaq ki, onların ağlına çatmır. Ayənin davamında buyurur və qadəfə fi qulubihimur-rub. Biz onların qəlbinə qorxu atırıq. Onlar qorxu içindədirlər. Onların əskərləri qorxur. Onların komandirləri qorxur. Onların generalları qorxur. Onların o dırnaqarası prezidentləri qorxur. Onlara mənsub olan o medialar, onların o günəmuzd nökərləri siz görürdünüz, bir ay, 2 ay bundan öncə necə təbliğ edirdilər ki, Seyyid Əli rəhmətullah aleyh güya gizlənib. Amma bugün görürlər, bilirlər, əmindirlər ki, onların pərəstiş etdikləri, o uşaq qatilləri, o körpə qatilləri necə gizlənir? Birinin ölüm xəbəri yayılıb, hardadır, hansı cəhənnəmdədir, heç kimə məlum deyil. Ən azı gizlənib. Amma onlara mənsub olan o medialar, onların o günəmuz nökərləri danışmırlar. Çünki onlar nökərdilər. Çünki onlar kölədilər. Kölənin ixtiyarı yoxdur. Kölənin fikri yoxdur. Ona nə deyirlər, onu deyir. Amma hamı başa düşdü ki, Seyyid Əli öz evindədir, öz ailəsinin yanındadır. Baxmayaraq ki, hamı bilirdi, təhdid yaxınlaşır, o öz ailəsinin uşağının yanında idi. Bəli. Seyyid Əli Həzrəti Əlinin soyundan olan, Həzrəti Əlinin adını daşıyan, damarlarında Həzrəti Əlinin qanı axan bir mücahid idi, bir rəhbər idi. O yaşayır, onun qanı yerə tökülmədi. Onun qanı bütün İran xalqının, bütün dünya mübarizlərinin, azad insanların damarına axdı. O əbədi yaşayacaq. Onun xəttini görürsünüz, davam eləyir. Daha da sərt formada. Bugün görün Amerika necə qorxur. Fars körfəzini qoyub qaçıb. Bazalarını boşaldıb, əskərlərini orada-burada gizlədib. Harada da gizlənirlərsə vururlar onları. Nədir bu? Qazəfə fi qulubihimur-rub. Bu qorxunu Allah onların qəlbinə salıb. Allah öz yer üzündəki salih bəndələrin vasitəsilə, öz yaxşı, sevdiyi bəndələrin vasitəsilə zalimların başını belə əzir. Və əzəcək də. Peyğəmbərimiz buyurur, nusirtu bir-rub. Bizim üstünlüklərimizdən, məziyyətlərimizdən biri də budur ki, Allah bizə düşmənin qəlbinə qorxu salmaqla bizə kömək eləyir. Səulqi fi qulubillezine kəfərur-rub. Allah kafirlərin qəlbinə qorxu atır. Görürsünüz necə qorxurlar. Sonra ayənin davamında buyurur, yuxribuna buyutahum bi'eydihim və eydil mu'minin. Allah onların qəbrini əvvəl onların öz əli ilə qazır. Öz əli ilə qazdı, bu cinayəti etdilər. Bu səhvi etdilər. Bugün Fars körfəzi keçib İran əlinə. Bütün Amerikan bazaları darmadağın olunub. Amerika əgər istəyirsə bu regiona qayıda, gərək müharibə ilə qayıda. Müharibə ilə bu qələbəni əldə eləyər. Müharibədə göstərir ki, müharibədə görürsünüz ki, necə qoyub qaçıblar. Fars körfəzində o müzakirələrlə qayıda bilməz.
Onların öz əli ilə dağıtdı, möminlərin əli ilə dağıdır. Yuxribuna buyutan bi eydihim və eydil müminin fa'tabiru ya ulil absar. Ey ağıl sahibləri, ey düşüncə sahibləri, ibrət alın, nəticə çıxardın. Allah buyurur, nəticə çıxardın. Bu təkcə keçmişə aid deyil. Bunları sizə deyirik biz, bu hökm həmişə qüvvədədir. Allahın yardımı həmişə möminlərin yanındadır. İnnallaha yudafi anillezina amanu. Allah möminləri müdafiə eləyir. Siz mömin olun, siz Allahın yolunda olun, siz qorxmayın, tədbirli olun, ağıllı olun. Allah sizə kömək eləyər. İn yansurukumullah fələ qalibə lakum. Əgər Allah sizə kömək etsə, heç kim sizə qalib ola bilməz. Nəinki qələbə edə bilməz, heç qalib ola bilməz. Çünki Allahın müqabilində qalib anlayışı yoxdur. Allah sənə kömək edərsə, bugün biz görürük Allahın nüsrətini, Allahın köməyini, Allah inşallah bu köməklərini tamamlayıb, bu zalimların şərrini yer üzündən siləcəkdir. Söhbətimizin sonuna çatdıq. Sizə Allaha tapşırırıq və selamu aleykum və rəhmətullahi və barakatuhu.